Şəkinin Yeni Çələbixan qəsəbəsində son 2 gün ərzində 200-dən çox sakin həkimə müraciət edib. Onların şikayəti əsasən qusma, mədə sancıları, islah əlamətləri, halsızlıq və ürək bulanma olub. İstər uşaqlar, istər böyüklər əvvəlcə kənd həkim məntəqəsinə müraciət ediblər. Daha sonra isə Şəki rayon xəstəxanasına yönləndiriliblər. İndiyə qədər çox sayda insan müalicə olunub, elələri var. Ambulator müalicədən sonra evə buraxılıb, elələri də var, müalicəsi davam etdirilir. Müraciət edənlərin əksəriyyəti uşaqlar və yeniyetmələrdir. Onların arasında ağırlaşma halları yoxdur. Vəziyyəti bir qədər ağır olanlar isə orta yaşlı insanlarda. Onlar sudan zəhərləndiklərini ehtimal edirlər. Ne yemişsiniz, nədən oldu? Üçün normal adi yediğimiz yeməklərdir, da üçün, normal da. Elə səndə qarpız yeməmişəm, yemiş yeməmişəm deyəm, nəsə bir şey olsun. Yox, normal adi yediğim yeməklərdir da. Bu sudandır, ancaq sudandır. Su içirsən, sudan nəsə bilsən, qeyri adi bir dar var. Qeyri adi bir tam var. İki nəfər xəstəmiz var, biz yoldaşın bir dəki kızım. Biz ancaq suda yani. Evdə ayrı bir, elə bir zəhərci elə bir şey yok. Əlamətlər necə olur? Əlamətlər öymə, qusma, belə. Mərkəzi rayon xəstəxanasından bildirirlər ki, ötən gün müraciət edənlərin hamısına ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Digərlərinin vəziyyəti isə stabil və orta ağırdır. Hal-hazırda müraciətlər davam edir. Müraciət edən şəxslər hamısı müxtəlif səbəblər gətirir. Heç bir ortaq səbəb yoxdur. Ona görə konkret deyə bilmərik, diaqnozlarımız dəqiqləşdirilməmiş qida toksik infeksiyası. Qeyd edək ki, qəsəbə sakinləri Şəki şəhər abonentləri ilə eyni mənbədən su alırlar. Belə ki, magistral kəmərlə qəsəbəyə ötürülən su ambara toplanılaraq sakinlərə verilir. Artıq Azərsu Açıq Səhmdar Cəmiyyətinin 6 saylı regional laboratoriyasının əməkdaşları da həmin ambardan və sakinlərin ehtiyat şənlərindən ilkin nümunələr götürüb. Laboratoriyada suda olan bakteriyalardır, mikroplardır. Əgər zəhərli kimyəvi maddələr varsa, onların da hamısını kimyəvi metoddan təyin edəcəyik. Ondan sonra nəticəni açıqlayacaq. Təbibdən verilən məlumata görə müraciət edən şəxslərə mənşəyi infeksiyon hesab edilən gastroenterit diaqnozu qoyulub. Hazırda faktla bağlı araşdırma aparılır. Toğrul Məmmədov, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki.